Gürcüstanda səfərdə olan Diasporla İş Üzrə Dövlət Komitəsinin nümayəndə heyəti soydaşlarımızın kampak yaşadıkları Marnelo rayonunda icma nümayəndələri ilə görüşüb. Görüş zamanı heyət icmanın problemləri ilə maraqlanıblar. Həmçinin Gürcüstanlı soydaşlarımız onları narahat edən bir sıra məsələlər barədə komitə nümayəndələrinə suallar ünvanlayıblar. Azərbaycan dili məktəblərdə Azərbaycan dil və ədəbiyyatı müəllimlərinin yaş ortalaması 60'ın üzərindədir və ixtisasçı da yetişmədiyini artıq hamımıza məlumdur. Bununla bağlı düşüncələriniz mənim üçün maraqlıdır. Vaqif Seyidbəyov məsələ ilə bağlı artıq Azərbaycan Respublikası Təhsil Nazirliyinin xəbərdar olduğunu bildirib. Hal-hazırda bu məsələ artıq həllini tapır, deməli razılaşdırılır, kvota ayrılacaq və müəllimlərin hazırlanması təşkil olunacaq. Yəni seçilmiş şəxslərin təhsil alıb, ali təhsil alıb Azərbaycan dili və ədəbiyyat üzrə sonra yenidən burada tədris etmələri ilə yekunlaşacaq. Görüş zamanı həmçinin həyata keçirilən layihələr üçün monitoring qruplarının vacibliyi də qeyd olunub. Baş tutan görüşdə Azərbaycan dili və ədəbiyyat sahəsində mövcud olan problemlər, Gürcüstanda fəaliyyət göstərən qeyri-hökumət təşkilatlarının maliyyələşdirilməsi, eləcə də qarşılıqlı əməkdaşlıq kimi məsələlər də müzakirə olunub.